Ötən gün çətin relifli dağlıq ərazidə hərbi nəqliyyat vasitəsinin qəzaya uğraması nəticəsində həlak olan Azərbaycan ordusunun hərbi qulluqçularına şəhidli statusu veriləcək. Bu barədə səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin İctimaiyyətlə İş və Beynəlxalq Əlaqələr Şöbəsinin rəisi Pərviz Sədrəddinov bildirib. O deyib ki, qəza nəticəsində ölən Azərbaycan ordusunun hər 3 hərbi qulluqçusuna səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinə hərbi hissə tərəfindən təqdim ediləcək bildiriş əsasında şəhidli statusu veriləcək. Qeyd edək ki, sentyabrın 13-də çətin relifli dağlıq ərazidə hərbi nəqliyyat vasitəsinin qəzaya uğraması nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları Əliyev Talih Salihoğlu, Həsənov Elgün Elşadoğlu və Namazov Nihat Kəmrəddinoğlu həlak olublar.